o vaxt torpaqlarımız əldən gedəndə anadan olan oğullar qisasımızı aldılar. Öz qanları bahasına torpaqlarımız azad olub, öz əzəli sahiblərinə qaytarıldı. Torpaq belə götürəndə uçsuz bucaqsız bir məkandır. Ancaq bu torpağa Samir kimi oğulların qanları töküləndə və bu torpaq bu şəhid qanlarla yoğulanda vətən adını alır. Nümunəvi xidməti ilə hər kəsə örnək olacaq kapitan Samir Mikayılı Ağcabədinin Salmanbəyli kəndində anadan olub. Samir 8-ci sinifi bitirdikdən sonra Cəmşid Naxçıvansk adına hərbi liseydə təhsil alıb. Liseyi başa vurduqdan sonra Heydər Əliyev adına Ali Hərbi Komandirlər Məktəbinə daxil olub. Elə həmin ildə Müdafiə Nazirliyinin seçim prosesindən keçərək Türkiyədə quru qoşunlarının Ali Hərbi Məktəbində təhsilini davam etdirib. Aldığı məlumatları Zəngilan Qubaqlı istiqamət döyüşlərdə iştirak edir və nəhayət 8 noyabr Şuşa şəhərinin alınmasına iştirak edir. Və orada göstərdiyi igidliyə görə elə həmin günü 8 noyabrda kapitan rütbəsi vaxtdan əvvəl verilir. 9 noyabrda münamiyyət qəlpə yarasından qanaxmadan şəhid olur. Birinci Qarabağ müharibəsinin iştirakçıları deyir ki, Samir və onun kimi digər vətən övladlarının hesabına bugün başımız ucadır. Birinci Qarabağ döyüşlərində yaralanan, bəzi keçmiş döyüşçülər bugünə qədər özlərini qazi hesab etməyiblər. Lakin ikinci Qarabağ savaşında torpaqlarımız işğaldan azad edildikdən sonra özlərini artıq həqiqi qazi deyə bilirlər. Qarabağ qazisi kimi bizləri təqdim eləmələrinə baxmayaraq biz qaziliyi boynumuza götürmədik. Amma şu alınan gün mən gözümdə yaşlarla ortalığa çıxdım, bağıra-bağıra, ay cəmaat, bugün mən qazi oldum. Mən şu alınan günü qazi oldum. Artıq o gündən özümü qazi saymağa başladım. Və bu sevinci, bu səadəti bizə yaşadan Sami kimi qardaşlarımızdır. Mən ona görə şəxsən öz adımdan, öz yanımdan Samir qardaşımızın, bütün şəhidlərimizin ruhu qarşısında baş əyirəm. Samir Mikayılı kapitan rütbəsi aldıqdan cəmi bir neçə saat sonra şəhadətə qovuşur. Amma o uzun illər yaddaşlardan silinməyəcək və örnək olacaq iz buraxıb. Daşqın Abdullayev, Nərmin İbrahimova, Elşən Əhmədov, Ağcabədi.